Azərbaycanın Livandakı səfirliyinə hücum olub və bu barədə Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, hücum nəticəsində səfirliyin heyəti xəsarət almayıb. Hadisə barədə diplomatik nümayəndəliklərin mühafizəsinə cavabdeh olan quruma məlumat verilən kimi, hüquq mühafizə orqanları hadisə yerinə gəlsələr də həmin vaxt təxribatçılar ərazidən uzaqlaşmağa müvəffəq olublar. Səfirliyə qarşı törədilən bu hücumla əlaqədar cinayətkarların aşkarlanması və həbs edilməsi məqsədilə Livanın Xarici İşlər Nazirliyinə müvafiq nota təqdim edilib və aidiyyatı üzrə tədbirlər həyata keçirilir. Hazırda səfirliyin mühafizəsi daha da gücləndirilib və törədilmiş cinayətlə bağlı araşdırma aparılır. Məsələ ilə bağlı Baş Prokuror Kəmran Əliyev Livanlı həmkarı Qassan Oyadatla telefon danışığı aparıb. Danışıq zamanı beynəlxalq norma və prinsiplərə, eyni zamanda daxili qanunvericiliyə uyğun olaraq hər tərəfli tam və obyektiv istintak aparılmaqla təqsirkar şəxslərin dairəsinin müəyyən edilərək cinayət məsuliyyətinə cəlb edilmələri istiqamətində zəruri və təxirəsalınmaz tədbirlərin görülməsi xahiş olunub. Həmçinin qeyd olunan faktın istintaqı ilə bağlı Azərbaycanın dəstəyi və əməkdaşlığı təklif olunub. Tərəflər məsələ ilə bağlı koordinasiyalı fəaliyyətin aparılacağı barədə razılığa gəlib. Mövzunu həmkarımız Ayşə Rızayeva davam etdirəcək. Azərbaycanın Livandakı səfirliyi qarşısında aksiya keçirən 50-yə yaxın erməni əsilli şəxslər səfirliyin inzibati binasının ətrafındakı hasarlara zərbələr endirib. Özləri ilə gətirdikləri, içərisində boya olan və partlayıcı bərkidilmiş şüşələri səfirliyin inzibati binasına atıblar. Bu, döyüş meydanında məğlub olduğunu qəbul etməyən erməni lobisi və diaspor təşkilatlarının növbət oyunlarıdır. Siyasi şərhçi Tural İsmayılovun sözlərinə görə, ölkəmizin, Qarabağ ermənilərinin Azərbaycan cəmiyyətinə reinteqrasiya məsələsini bu qədər qabartdığı dövrdə, kənardakıların Azərbaycana dırnaqarası təzyiq göstərməsi yol verilməz, bu cür çirkin oyunları qurulması qəbul edilməzdi. Dünyadakı siyasi proseslər adına uğursuz və qeyri-adekvat addımdır. Azərbaycanın Qarabağ ermənilərinə humanitar yardım göndərdiyi bir vaxtda Livanda səfirliyimizə qarşı terror aktının həyata keçirilməsi əlbəttə ki, özlüyündə müəyyən səbəb nəticə əlaqələri gizlədir. Əvvəla nəzərə almaq lazımdır ki, bugün erməni diasporası adı altında maskalanmış və asalar ruhunu yaşadan bir terror şəbəkəsi xaricdə fəaliyyət göstərir və təəssüflər olsun ki, dünyanın hansı coğrafiyasında olmağından asılı olmayaraq bu terrorçu ünsürlər Azərbaycan dövlətinin əleyhinə müxtəlif cinayətlər işləməklə məşğuldurlar. Daha əvvəl də bir çox ölkələrdə Azərbaycan səfirliklərinə qarşı ekstremist və təxribatçı hücumlar həyata keçirilmişdi. Bugün Livanda erməni əsilli bir xeyli Livan vətəndaşı yaşayır və eyni zamanda erməni diasporası Livan ərazisində kifayət qədər mütəşəkkil şəkildə siyasətçilərin ələ alınması və digər proseslərdə iştirak edirlər. Ona görə mən hesab edirəm ki, Azərbaycan dövləti bu məsələdə mütləq şəkildə öz etirazını bildirməlidir Livan hökumətinə və həmçinin Livanda Azərbaycan səfirliyinə qarşı həyata keçirilən bu iyrənc terror əməlinə görə beynəlxalq aləmdə, beynəlxalq hüquqi və siyasi institutlar tərəfindən Livana təzyiqlər edilməlidir. Humanitar ölkə olduğunu bir daha göstərən Azərbaycan, Xankəndiyə 40 tonluq un məhsulları olan humanitar yardım göndərib. Ermənilərin bu yardımı istəməyib Ağdam-Xankəndi yolunda gözlətməsi isə bir daha məqsədən başqa olduğunu göstərir. İddia edildiyi kimi, humanitar bir fəlakətdən söhbət gedə bilməz. Ermənistan özünü qondarma, dırnaqarası qurban xalq kimi aparır və bu, standart erməni yanaşmasıdır. Əslində, ermənilərin sonuncu addımları onu göstərir ki, Xankəndidə hansısa bir özlərinin iddia etdiyi kimi humanitar bir fəlakətdən söhbət gedə bilməz. Bugün Azərbaycan böyük bir dövlətçilik etikası nümayiş elətdirərək Xankəndi və ətrafında yaşayan ermənilər üçün 40 ton humanitar yardım göndəribdir. Və eyni zamanda Azərbaycan Qızılaypara cəmiyyəti bu humanitar yardımları daha sonra artıra bilmə ehtimallarını da vurğulayıbdır. Lakin biz görürük ki, bugün Ermənistan havadarları və Xankəndidəki separatçı terrorçu quldurları əsas məqsədi heç də hansısa humanitar məsələ və yaxud da ərzaq yardımları deyil. Bu qurumlar, hamısı dırnaq arası qurumlar birləşərək Azərbaycan ərazilərində qeyri-qanunlu bir xunta formalaşdırmağa çalışırlar və bu xuntada Azərbaycan ərazilərində Azərbaycanın suveren hüquqlarını tapdalamaqla məşğuldurlar. O baxımdan mən hesab edirəm ki, Azərbaycan vətəndaşı olmalı olan və daim bunu təbliğ etdiyi erməni əsilli vətəndaşlarına humanitar yardım göstərməklə böyük bir dövlət etikası nümayiş elətdirir və ölkəmiz bütün təxribatları rəğmən erməni əsilli vətəndaşlarımıza bundan sonra da yardımlar etməyə davam edəcək. 30 il ərzində Qarabağ məsələsinə susan göz yuman Fransa, indi torpaqlarını işğaldan azad eləyib öz ədalətini bərpa eləyən Azərbaycana qarşı təxribatçı bəyanatlar səsləndirməyə başlayıb.
tarixi keçmişi, çirkabla, müstəmləkəçiliklə, istismarla dolu olan bir ölkənin nəinki Azərbaycan-Ermənistan münasibətləri və bizim region, ümumiyyətlə dünyada hansısa baş verən siyasi hadisələrdə tərəf kimi iştirak etmək lüksu olmamalıdır və ola da bilməz. Çünki bugünə qədər Fransa tərəfindən həm ATƏT-in Minsk qrupunda olduğu 30 il ərzində, həm ondan sonraki dövrdə və özəlliklə Azərbaycanın beynəlxalq hüququ bərpa edərək öz ərazilərini işğaldan azad etdikdən sonra ölkəmizə qarşı həyata keçirdiyi məkirli siyasət Fransanın əsl mahiyyətini ortaya qoyur. Bugün Gabondan, Malidən, Nigerdən və bütün Afrikadan çox layiq olduğu şəkildə qovulan Fransanın bugün Azərbaycanı hansısa bir məsələdə ağıl öyrətmək cəhdlərinin ümumiyyətlə heç bir əsası yoxdur. Fransa öz tarixi keçmişindən utanmaq yerinə bugün də öz vətəndaşlarını əzməyə, onların üzərinə atlarla, vəhşi itlərlə hücumlar etməyə davam edir və öz vətəndaşına hörmət etməyən bir ölkənin də dünyada hansısa bir ölkənin suveren hüquqlarına hörmət etməyi başa düşülən olmazdı. Amma istənilən halda hesab edirəm ki, etdiyi bu addımlara görə Azərbaycanın Fransaya nota verməsi və eyni zamanda Azərbaycan-Fransa münasibətlərinin korlanmasından itirən Fransa olur. Bir ölkənin tərəfini açıq-aşkar tutan, eyni zamanda onların arasında münasibətlərin normallaşmasına, dırnaq içində töhfəsini vermək istəyən dövlət obyektivlik iddiasında ola bilərmi? 30 il ərzində özünü Ermənistan-Azərbaycan münaqişəsinin sülh yolu ilə həllinin tərəfdarı kimi təqdim eləyən, eyni zamanda Azərbaycana qarşı böhtan atan bu dövlət öz səylərində səmimi ola bilərdimi? Cavab bəllidir. Fransa öz hərəkətləri ilə nəinki Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşmasına, Cənubi Qafqazda sülhün bərqərar olmasına heç bir şəkildə töhfə verə bilmədiyini nümayiş etdirdi. Həm də ümumilikdə Azərbaycan ilə bu illər ərzində qurulmuş münasibətləri sarsıtdı. Makron Avropanın göbəyində otursa da, öz göbəyini deyəsən Paşinyan qardaşının yanında kəsiblər. Azərbaycan öz torpaqlarında öz işindən məşğuldur. Nə hər hansı dövlətin, nə də beynəlxalq hüququn qayda qanunlarını pozmadan. Sən də get 70 yaşlı Brigit Macronlan maraqlan. Hərçənd onun da üzərində bir kişi kimi hökmün yoxdur. Məlum məsələdir, ölkənizin əsas simvolu xoruzdur axı. Arada bir də bacılaşırsınız. Biz qardaşlaşanda siz də bacılaşırsınız. Amma bizdə çarələr tükənməz. Ya get qarnını qaşı, ya da qardaşın Paşinyanın, nəysə, köratın kördən albəndi olacaq. Bir sözlə, göstərdiyiniz şovlar bizi sadəcə əyləndirə bilər, əylədə bilməz. Yolumuzda, amalımızda, məramımızda Qarabağadır və Qarabağlandır.